Bloomberg agentliyi xəbər verir ki, bu barədə Dövlət Departamentindən verilən məlumatda bildirilir. Yeni qaydanın bugün rəsmən elan olunması gözlənilir. Dövlət Departamenti hesab edir ki, yenilik birbaşa təqribən 15 milyon nəfərə aid olacaq. İstisnalar rəsmi şəxslər və diplomatlar üçün olacaq. Hakimiyyət yeniliyi dərhal qüvvəyə mindirmək niyyətində deyil. İctimaiyyətin reaksiyasını təhlil etmək üçün 60 gün müddət verilib.